yağır, yağış yağır. Mən burada yağış yağır, yağır. Mən yemək bişirirəm ki, o uşağım ac qalmasın. Nəsə məndən istəyəndə deyirəm, abala, mən nəyinə sizə onu alım. Kanalımıza müraciət edən Bərdə rayon sakini Qızılgül Vəliyeva bildirir ki, övladları ilə birgə çətin vəziyyətdə yaşayır. Əlavə edir ki, yaşadığı ev övladlarının sağlam böyüməsi üçün şəraitsizdir. Qış fəslinin olduğunu nəzərə alsaq, yağış suları vətəndaşın evinin içinə axır. Şikayətçi durumu ilə bağlı aidiyyatı qurumlara sosial yardım üçün müraciət etməsinə baxmayaraq nəticə görmüyüb. Vətəndaş kanalımız vasitəsilə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevə müraciət edərək ona yardım edilməsini xahiş edir. Hər vaxtınız xeyirli olsun, əziz dəyərli dostlar, sizlərin hər birinizdən videonu bəyənib, rəy yazıb və paylaşmanızı xahiş edirəm. Bu günləri biz söz açacağımız ailə, Bərdə rayonunun meşəçilik ərazisində yaşayan, bax belə bir solaxa yerdə yaşayan Qızılgül xanım. Neçə övladınızsa xanım? Üç evladım var. Aha. Müraciət eləmisinizmi işlə bağlı, sosial yardımla bağlı? Bax gördüyünüz bu vəziyyətdə yaşayır. Bax, xanım, belə bir şəraitdə yaşayır. İləmsəm, ala bilmirəm. Sosial yardıma müraciət eləmirsən, ala bilmirsən. Bəs işləyə bilirsiniz, hadisə? Yox, heç yerdə. Dolanışınız yoxdur. Dolanışımız, zadımız yoxdur. Pis vəziyyətdə dolanıram. Uşaqlarım, zadım, üç uşağım var, nə vəziyyətdə dolanıram. Məktəbə gedir uşaqlarım? Gedir, imkansızlıqdan heylə imkanım yoxdur. Bir dəfə gedəndə, bir dəfə gedə bilmir. Nə bilim, çox pis vəziyyətdə yaşayırıq. Bizim vəziyyətimiz çox pisdir. Hətta dedin ki, qabaqdan yeni il gəlir. Hə, yox, yeni il gəlir. Heç o havanı hiss eləmirik bizim. Yox, Allah haqqı hiss eləmirəm ki, yeni il gəlir. Nəsə məndən istəyəndə deyirəm, abala, mən nəyinə sizə onu alım. Bax, biz dəfələrlə olub ki, biz müraciət eləmişik, yəni, bax, biz çəkiliş eləyirik, bəzən bizi qınayırlar. Elə çəkməyin, bax, belə, bax, bu vəziyyətdə, bax, bir şəraitdə, gəl bura. Bax, bu oğlan idmançıdır, bax, bax, bu ananın, gəl anım sənə, bax, bu da onun övladıdır. Yəni, yaşayış öz sözünü göstərir, gəl bacım səndə. Bu da məktəblə deyil, əmək istəyir. Amma göndərə bilmirsən, apara bilmirsən. Yox, elə imkanım yoxdur çünki. Taram, göndərəm, hər şeyi də bilmirsiniz özü. Bahalaşma, dolanışıq yox. Ümumiyyətlə, bir yerdən gəliriniz var, nəsə bir dövlət tərəfindən təqayət edir. Yox, bir yerdən də bir manat gəlirim yoxdur. Yoldaşım qabağı işləyirdi, indi də belindən ağrı zat tutubdur, heç onu da işləyə bilmir. Çox pis vəziyyətdəyik. Siz necə yaşıyorsunuz bir evdə? Hə, gör, nəfər yaşayır. Allah haqqı, bax, çəkəsən, bax. Baba, şəraitə baxın siz. Yəni, sən, bura bax, bax. Gecə uşağın döşəyinin içinə torpaq tökülür. Allah haqqı. Mən hər səhər onun yerindən torpaq təmizləyirəm. Hər səhər. İşıq da yanmır, etsinəm? Hə, işıq da yanmır. Bax, buralar görür, nə vəziyyətdədir, bax buna. İnanırsan, Allah haqqı yağış yağanda içəri sudamır. İçəri oradan sudamır. Oraya, oranı süpürürmüyüm. Yəni, ümumiyyətlə müraciət eləmişsən mi sosialla bağlı? Sosialla bağlı elədməyə ala bilmədim. Vermədilər. Bəs necə dolanırsınız? Bax, heç bir yerdən gəlirin yoxdur, işləmirsən, necə dolanırsan? Nə bilmirək, bir tərlə dolanıram da. O, bu kömək eləyir. Hə, köməkli eləyirlər, dolanır. Yazılı gələn köməkli eləyir da. Bir dəfə bir məsələsi bir unumalı, bir dəfə biri yağmalı. Onun qarın var. Hə, beləliklə dolanmışam, yoxsa... Buyur, müraciət elə dövlətə, bax, biz sizə platforma yaradırıq, şərəf yaradırıq ki, sosial yardımla bağlı, sizə işlə bağlı, kömək eləsinlər. Xaric deyirəm, kimin imkanı var, nəsə, bizə köməkli eləsin, mən bu balalarımı saxlayayım, çox pis vəziyyətdəyim, indi heç kim bu vəziyyətdə yaşamış. Mən burada Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinə, Sosial Xidmətlər Agentliyinə müraciət eləyirəm, xaric eləyirəm, gəlin, ailəni nəzarətə götürüyün. Ən azından bayram gəlir qabaqdan. Yəni, insan niyə bu vəziyyətdə yaşamalıdır? Gör, siz adamlar var ki, hər şey var. Nə kər həyatsız asana belə qışqıra-qışqıra istəyir adam ya. Amma insanlar da var ki, belə ehtiyac üçün yaşayır. Utana-utana, çəkinə-çəkinə, bir söz deyəndə ikincisini deyə bilməyəcək formada müraciət edir. Mən heylə olmuşam, heç nə də eləyə bilməmişəm.
Mən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Cənab Sahil Babayevə, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin kollektivindən, əməkdaşlarından xahiş edirəm. Ailənin problemini diqqətə götürsünlər, nəzarətə götürsünlər, köməkli eləsinlər. Ən azından bu Azərbaycanlıdır, bizim vətəndaşımızdır. Bunun da sosial vəziyyətin yaxşı olması, necə deyək, ölkə prezidenti Cənab İlham Əliyev dəfələrlə əhalinin sosial vəziyyətinin yaxşılaşdırılması, yoxsulluğun aradan qaldırılması ilə bağlı bir neçə sərəncam imzalayıb. Yəni həmin proqrama daxil edib, bunların məşğulluğuna, məsələn, 5000 manata sırdığınız o 200 manatlıq inəklərdən 2 dənəsini vermək olar. Məsələn, bir işlə təmin eləmək olar, sosial yardımla eləmək olar. Bəs qabaqdan yenil gəlir. Bax, adamın yaşayışı budur. Bax, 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 bu vəziyyətdə. Buxlan budur. Allah, mən qar yağır, yağış yağır. Mən burada yağış yağır, yağır. Mən yemək pişirirəm ki, o uşağım ac qalmasın. Allah kömək olsun, Allah kömək olsun. Mən inanıram ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri bizim müraciətimizə cavabsız qoymayacaq, müraciətimizi və ailəyə kömək edəcək. Vəliyeva, Qızılgül, İzzət qızı, Bərdaray, Meşəçilik ərazisi. Sosialımda dizərdələr, heç olmasa bilərəm ki. İnşallah, mən inanıram ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri vətəndaşın probleminə həssas yanaşıb kömək edəcək. Sizin də probleminiz varsa bizimlə əlaqə saxlayın. Mən müstəqil jurnalist Xəyyam Salmanzadə 050 210 27 35. Təşəkkür edirəm.